Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Erməni ordusunun hansı məqsədlə kazarmadan çıxdığı məlum olmasa da, hərəkətə keçdiyi dəqiqdir. Çünki 1 aprel 28 iyun tarixindən Ermənistanda ehtiyatda olanlar hərbi təlimlərə çağrılıb. Hesab etmək olar ki, canlı qüvvə və hərbi texnikanın hərəkətliliyi bu təlimlərlə bağlıdır. Referans AS xəbər verir ki, bunu siyasi şərhçi Asif Nərmanlı Ermənistanın sərhədə canlı qüvvə və hərbi texnika cəmlədiyinə dair yayılan informasiyaları şərh edərkən deyib. Asif Nərmanlı qeyd edib ki, təlimlərdə müəyyən detallar xüsusilə diqqət çəkir. Birincisi, təlimə çağrılan hərbiçilərin sayı 5000-ə yaxındır və xüsusi üstünlük zabit heyətinə verilib. Mövcud vəziyyətdə 5000-ə yaxın hərbiçinin təlimə cəlb edilməsi şübhələrə yol açır. İkincisi, təlimə cəlb edilən hərbiçilərin Azərbaycana qarşı təxribatlara cəlb edildiyi təcrübəsi var. Ötən ilin sentyabrında sərhəddə törədilən erməni təxribatından sonra ordumuzun cavab addımları nəticəsində məhv edilən hərbiçilər arasında 25 günlük təlimə çağrılanların olması bunu təsdiq edir. Bu kontekstdə Ermənistanın təlim adı altında orduya 5000-ə yaxın hərbiçi cəlb edilməsinin mümkün təxribata hazırlıq məqsədi daşıdığını istisna edilməməlidir. Şərhçi vurğulayıb ki, Ermənistanın Azərbaycanla döyüşmək gücünün olmadığı bəllidir. Lakin mövcud situasiyada sərhəddə təxribatlara əl ata biləcəkləri gözlənilən senarilərindəndir. Belə bir təxribatla sərhəddə gərginlik yaradacaq Ermənistan hakimiyyəti bundan 4 kəndin qaytarılmasını əsaslandırmaq üçün istifadə edə bilər.